Daha ətraflı. Bugün 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 8-ci sessiyası keçirilib. Sessiyada Ali Məclisin sədri Vasif Talıbovun vəzifəsindən azad olunması ilə bağlı qərar layihəsi səsə qoyularaq qəbul olunub. Dekabrın 21-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 8-ci sessiyası keçirilib. Sessiyanın gündəliyinə bir məsələ verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müraciətinə baxılması. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci müavini Azər Zeynalov bildirib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri səhhəti ilə bağlı müraciətinə baxılmasını xahiş edib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin vəzifəsindən azad olunması ilə bağlı qərar layihəsi sessiya iştirakçılarının diqqətinə çatdırılıb. Qərar səsə qoyularaq qəbul olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci müavini Azər Zeynalov sessiyaya yekun vuraraq deyib ki, bundan sonra da Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin tapşırıq və tövsiyələri əsas fəaliyyət istiqamətimiz olacaq, dövlət başçısı tərəfindən uğurla davam etdirilən Heydər Əliyev siyasi xəttinə sadiq qalacaq. Bununla da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 8-ci sessiyası öz işini başa çatdırıb.